Paris'te Eyfel'in tam karşısındayım. Onun yanında yerleşen Azerbaycan evi adlanır. Bayrağımızı oraya asıblar. Ama yalnız məşğul olduqları bu binanın, büyük binanın işi şərəfsizlik etməkdir. Azerbaycan'ın pullarını Avropaya taşımaq və çikdi pulları yumaqdır. Şimdi bunlar bizim ayağımızın tozudurlar, ayağımızın altındadırlar. Məhəmməd Mirzəli və Elşad Məmmədov indi gəlir və bərabər bura Azərbaycan evi adlandırdıqları bu yumaq binasına daş pullara girəcəyik. Ayağımızın altındasan, sən Bakıda tutursan, son tutmuşsunuz Əvvəz Zeynallını, Elçin Sadıqovu, 100'e yaxın siyasi məhbus var, cəhbətçilər vəsailləri. Ama bizə əliniz çatmır. Çünkü sizin başınız üstündür. Çünkü bizi sustura bilmirsiniz siz. Oradakıları sustura bilirsiniz. Pulunuz çoxdur və yaxud da sustura bilmədiklərinizi də pulla tutursunuz. Bizim isə ayağımızın tozusunuz. Şərəfsizsiniz. Oğraşsan İlham Əliyev. Buradan sizə açıq bəyan edirəm. Azərbaycan gənclərini 50'dən çox şəhidi qurban verən öz siyasətin üçün. Şərəfsizsən, belə açıq deyirəm, belə deyirəm, oğraşsan sən, niyə belə aqressiya ilə deyirəm mən? Çünki sən 50 nəfər şəhid vermişik biz, sənə görə, sənə görə, niyə? Buna oğraş deməli deyilik mi? Oğraş Ali Başkomandan deyilsən mi? Ümumilikdə Azərbaycanı böyük bir həbsxanaya çeviriblər və milyardlarımız, baxın, Eiffel qülləsinin altında birinci malikanəni alıblar və bu ailə getmədikcə Azərbaycan düzələn deyil, Azərbaycanın yeganə düşməni Əliyevlər və şərəfsiz Paşayevlər klanıdır və görürsünüz, ayaqlar altındadırlar, hər birimizin ayağının altında bu şərəfsiz ailə belə altılacaq. Bunları gör. Demək ki, Tural, sən dedin ki, bura İlham Əliyev uğraşdı. İlham Əliyev uğraşdısa, burada bu evdə fahişəxanadır. Niyə? Çünki gəlib Fransa deputatlarını burada satın alırlar, burada Kür diplomatiyasını edirlər. Əgərlərin bir yerdə korrupsiya varsa, bir yerdə rüşvət varsa, ora nə sayılır? Fahişəxana, əxlaqsızxana. Amma çox təəssüf ki, biz buna dözürük. Və Azərbaycan bayrağını özlərinin fahişəxanalarına asıblar. Yəni bizi yandıran odur ki, sən burada uğraşdıqla məşğulsan, amma ora bizim bayrağımızı asmısan sən, dövlət səviyyəsində. Yaxınlaşaq şeyə, qapını döyə. Elə onu da gətir. Dostlar, yaxınlaşırıq indi biz. Qapını döyə. Oturub çəkin. Mehriban Əliyevaya salam verin. Baxın, oradan çəkirlər bizi. Qapını açmıyor. Bura bizim mülkümüzdür. Mən Azərbaycanlıyam. Sən niyə qapını mənə açmırsan be? Nəylə məşğulsunuz? İlham Əliyev, Mehriban Əliyeva. Bu binada hansı şərəfsizliklə məşğulsunuz? Niyə bizə qapını açmırsınız? Bax, niyə qapını açmırsan bizə? Bizim mülkümüz deyil, biz Azərbaycan vətəndaşıyıq. Ben nə ilə məşğulsan? Bu binanı sən saxlamaq üçün ildə milyonlarla sadəcə saxlamasına pul verirsən. Boşdur, bombalan boşdur, günün boş gün ortacağı, iş vaxtı gəlmişik, heç bir şey yoxdur. Pul yollar sadəcə, dostlar, pul yollar. Verin elə şəhid ailələrinə, Qarabağ qazilərinə, çəkin oradan. Anca uğraşdıqla məşğul olur. Çəkin səhərdən, baxın. Çəksinlər də. Baxın, səhərdən də bizi çəkir oradan. 24 saat efir deyicə qəbəş, 24 saat onsuz efir deyicə gəlmişik bura. Yəni, bunlar uğraşdıqla məşğul, şərəfsizlə məşğul olurlar. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.